Konstitusiyamızda hansı dəyişikliklər olacaq? Konstitusiyamızda 35 yaşdan aşağı insanların prezident seçilməsinə dair məsələlər var. Ondan başqasını bilmirəm. Yəni, mən bilən, yəni, sırf əsas məsələ budur ki, yəni, az yaşlı, yəni, bilmirəm, 25-dir, yəni, neçədirsə. Yəni, məqsəd odur ki, məqsəd hamı bilir nədir. Nədir? Adı nədir onun? Balaca Heydərin, yəni, prezident seçilməsi üçün şərait yaradılır sadəcə. Yəni, konstitusiyamızda əsas dəyişiklik bunun üzərindədir hal-hazırda. Yəni, belə fikirləşirəm. Bilmirəm, yalan deyirəm. Ümumiyyətlə, xəbərdarsınız? Yox, xəbərim yoxdur. Nədən? Konstitusiyada, ümumiyyətlə, dəyişikliklərdən istəyən xəbərim yoxdur. Ümumiyyətlə, hansı hüquqlarınız var? Ondan məlumatlısınız? Yox, hüquqlarım yoxdur. Azərbaycan vətəndaşısınız? Bəli. Mən İrandan gəlmişik biz. Gözəl. İran Təbrizdən. Bax, İrandasınız, düzdür. İranda hansı hüquqlarınız var? Hüquqdan mənzur bilmədim, anlamadım hüquqlarını. Haqq, hüquq. Hər haqqı ki, tamam millətlərin var, İranda bizim də var. Məsələn? Hər haqqı sizin varınızdır burada. Dövlətimiz iş veribdir. Rəhbərimizdən çox razıyıq, çox sevirik rəhbərimizi. Məmləkətimiz də çox gözəl. Burada bir xanımların, qadınların burada azadlığı var ki, bizdə qapalıdırlar. Mən Azərbaycan anayasasını tam bilmirəm. Mən yalan deyərəm, nələr olub bitdiyini. Mən bilmirəm də oradakı maddələri. Ona görə yalan deyərəm. Konstitusiyada hansı dəyişikliklər olacaq? Onlar qalxıb, günü-günlə acından ölürük. Xaladelnikimi satmışam, büyük şəhərə çıxmışam. Nə deyim sənə, konstitusiya deyə budur. Ekologiya budur. Prezidentin hakimiyyətdə olmaq müddəti uzadılması prezident deyəsən ömürlük olmalıdır. Yəni dəqiq bilmirəm ya. Ya ola bilsin 7 il ya nəsə belə bir şey. Bir də prezident olma müddətinin aradan qaldırılması, yəni yaş məhdudiyyətini aradan qaldırılması olmalıdır. Əsas məsələlər bunlardır. Bildiyim qədərilə seçim yaşının aşağı salınması, prezidentlik müddətinin artırılması, torpaq məsələsi ilə bağlı dəyişikliklər, mülkiyyət hüququ. Mülkiyyət hüququ ilə bağlı daha doğrusu dəyişikliklər. Əsas məsələ bildiyim bunlardır. Yəni bir də etnik xırda məsələlərdir ki, yəni etniklər yoxsa millətlər belə xırda ad dəyişimləridir. Əsas məsələ isə bunlardır. Prezident müddətinin uzadılması, bildiyimə görə, məsələn, deputatlığa namizədlərin yaşı azaldılması bir də vitse-prezident məsələsidir və torpaq nəsə mülkiyyətinə bağlı. Əlavə heç bir məlumatım yoxdur. Deməli, deputatlığa yaş fərqinin azaldılması mənim fikrimcə. Sonra vitse-prezident postunun yaradılması, vitse-prezident postunda yaş məhdudiyyətinin azaldılması, bir də prezidentin yaş məhdudiyyətinin azaldılması. Bunlarla razısınız? Təbii ki, xeyir. Bundan heç bir azərbaycanlı vətəndaşı məncə razı olmaz. Ümumi dəyişikliklər haqqında məlumatım var. Vitse-prezident postunun təyin olunmasıdır və digər bir məsələ isə, yəni prezidentliyin namizədliyin də, yəni müddətinin artırılması məsələsidir. Və salam, mən daha diqqətimi cəlb edən məsələlər hər kəs kimi bunlar olur. Ümumiyyətlə, birinci müddəm bu maddənin çıxarsından olur. Nədir? Yəni, xalq hakimiyyətinin çıxarsından olur. Dollar qalxacaq biraz da. Manat... Konstitusiyanın aidiyyəti yoxdur, amma danışın. Hər şey daha zor olacaq. İnsanlar dəyişəcək. Daha çox şeylər olacaq. Amma mən burada olmayacağım. Məsələn? Məsələn, maraqlı şeylər olabiləcək, amma... Məsələn, yəni konkret olaraq? Konkret cavabım yoxdur. Yəni, eşitdiyiniz, bildiyiniz, sosial şəbəkələrdə gördüyünüz nə var? Heç sosial şəbəkələrdə olmuram, mən istifadə etmirəm heç birinə. Həmsinə uzaqam. Dəyişikliyi baş verəcək bizimlə xeyrimizə. Konstitusiyada birinci prezidentin müddəti ilə bağlı dəyişiklik olacaq. Prezidentin müddəti 7 ilə qaldırılır və səhv eləmirəmsə prezident bir dəfə seçilə biləcək. Sonra mülkiyyət hüququ ilə bağlı dəyişikliklər olacaq. Dövlət istədiyi vaxtı mülkiyyətə müdaxilə eləmək hüququ əldə edir artıq. Dolayısıyla yəni qanunu belə başa düşürük biz artıq. Sonra hərbi şeylə bağlı səhv eləmirəmsə dəyişiklik olacaq. Hansısa qoşun növləri hansı-hansı birləşdirilir belə bir şeylər. Xüsusilə mənim diqqətimi cəlb edən burada iki məsələdir. Prezidentin müddətinin uzadılması və xüsusilə də mülkiyyət hüququ. Mülkiyyət hüququ hər bir şəxsin, hər bir vətəndaşın ana hüququdur. Onun təbii haqqıdır və mülkiyyət bütün hallarda toxunulmazdır. Bu demokratiyanın sütunudur. Mülkiyyət hüququnun pozulması isə ümumiyyətlə demokratiyaya zərbədir. Ona görə mən heç bir halda bu
referendumu dəstək eləmir. Maşallah aleykum əqəllim indi. Muallim, please son muallim. Muallim, mənim muallim, minnə ki nətəllim, oh ya Allah. Mənim müəllim. Thank you very much. Thank you. Mənim bu dərdim ne yan yağmurda, ne yalancı sonbaharda, ne bomboş sokaklarda. İçim yanar. Kırılmış her yanım, kaybolur zaman saçlarımdan. Gözlerim sokaklarda, sebebi isyan aşkım. İçim yanar, içim kanar da isyan. Meşede əstişam dedi çöpəcə yürə. Həcidirsən axşam sən yürə yürə. Deyirəm öz vaxtın var meşədə əylənmənin. Rastına düşmək olar burada əyri pəncənin. Cüyür döydü gözünü, qoxdu düşdü canını, tez getirdi özünü anasının yanına. Çox sağ olun, çox sağ olun. Təşəkkür edirəm.